səhifəsində turist axını ilə seçilən Qubanın Gəçirəş kəndi hazırda demək olar ki, boşdur. Lakin qarın yağması ilə bu istirahət zonası yenidən turistlərin ən çox ziyarət etdiyi yerlərdən birinə çevriləcək. Qış fəslində Qubaya daha çox turist dekabrın ikinci 10 günlüyündən sonra gəlməyə başlayır. Lakin payız mənzərələrini seyr etməyi sevən qonaqlar Gəçirəş və başqa meşəlik zonalara üst tutur. Mənim Azərbaycanda ikinci günümdür. Biz fikirləşirdik ki, paytaxt Bakıdan kənara çıxaq və Qubaya gəldik. Burada çox gözəl təmiz hava və gözəl təbiət mənzərələri var. Burada olmaq insanda böyük ruh yüksəliyi yaradır. Mən rəfiqəmlə Moskvadan gəlmişəm. Biz bir neçə günlük gəlmişik. Qubanı gəzməyi dostumuz məsləhət gördü. Buranı çox bəyəndik. Xınalı kəndinə qədər getməyi planlaşdırırıq. Hazırda turizm obyektlərində bir nəfərin bir sutqalıq istirahəti təxminən 80-100 manata başa gəlir. Əksəriyyəti indi Ərəb ölkələrdən bizim çox bir turistlərimiz gəlir. Çox maraqlı gəlir bunlara. İndi də yaxşıdır vəziyyət obyektiv fəsillərə baxarkən, amma yenə də üstünlüyü çox verilir yayda. Ona görə ki, yaşlılıq çox olur, təbiətdə camaat çıxmaq istəyir, şəhərdən çıxmaq istəyir ki, geçsin rayonlarda dincəlsin. Quba Turizm İnformasiya Mərkəzində də artıq qış turizminə hazırlıqlar başlayıb. İdarə rəsmiləri tərəfindən mövsüm öncəsi rayonda yerləşən istirahət və əyləncə mərkəzlərinə baxış keçirilib. Qış mövsümündə rayonda yerləşən 40-a yaxın turizm obyektindən yalnız 16-sı turistləri qəbul etmək üçün münasib görülüb. Qışda yollar təhlükəli olduğundan bəzi marşrutlar üzrə turlar təxirə salınacaq. Hal-hazırda 5 turizm istiqaməti mövcuddur. Qış mövsümdən bağlı bunların bir neçəsi, mən belə deyərdim ki, artıq dayandırılıb. Təhlükəsizlik baxımından biz bunu nəzərə alaraq həmin istiqamətdə turları biz artıq dayandırmışıq. Bunları misal gətirə bilərəm mən, əsasən Ləzə kəndidir, Qusarın Ləzə kəndinə olan turumuzdur, Quba rayonunun Xınalıq kəndinə olan turumuzdur və Quba rayonunun Alıç kəndinə olan turumuzdur. Bizim mərkəzimiz tərəfindən qış turizm mövsümünə hazırlıq işləri davam edir. Bu ilin 9 ay ərzində Quba Turizm İnformasiya Mərkəzinə 7500 turist müraciət edib. Xarici qonaqlar daha çox kənd evlərində qalmağa üstünlük verir. Bununla əlaqədar Amsar, Alpan və Nüqədi kəndlərində turistlərin faydalana biləcəyi 17 ev qeydiyyat alınıb. Qış fəslində turistlərin Quba Xaltan istiqamətində yeni turizm marşrutu üzrə turları da təşkil olunacaq. İlahə Məmmədova, Elmar Nəbiyev, Quba.